Bilirsiniz ki, məişət zorakılığı təkcə qadına qarşı deyil, məişət zorakılığının definisiyasında da qeyd olunub, yəni tərifində də qeyd olunub ki, yaxın qohumluq münasibətlərdə və uzun müddət birgə yaşamağından istifadə edərək bir tərəfin digər tərəfə qarşı etdiyi şiddət kimi qiymətləndirilir. Yəni burada təkcə qadına qarşı yox, ola bilər ki, kişiyə qarşı da qadın tərəfindən olsun, ola bilər valideynin biri və hər ikisi tərəfindən uşağa qarşı da zorakılıq olsun. Yəni burada məişət zorakılığı mən sizi xahiş edirəm bir qədər daha holistik, yəni daha sistemli yanaşa bilməsi. Çox əfsuslar olsun ki, bəzən məişət zorakılığı adından gender bərabərliyi adı altında, feminist hərəkatın təsiri altında qadına qarşı zorakılıq kimi qiymətləndirilir. Güya Azərbaycanda qadına qarşı zorakılıq halları deməli geniş yayılıb, qadın haqlarından, qadın hüquqlarından bəhs olunur. Yəni bu belə deyil əslində. Bilirsiniz ki, zorakılığın, məişət zorakılığının müxtəlif formaları var, iqtisadi zorakılığı var, fiziki zorakılığı var, emosional, psixoloji zorakılığı var, cinsel zorakılığı var və digər formaları var. Və bu zorakılıq formalarından ən çətin forması, identifikasiya baxımından, müəyyən edilməsi baxımından ən çətin emosional zorakılıqdır. Və kim deyə bilər ki, bax bu emosional zorakılığı kişiyə qarşı tətbiq edən qadınların sayı azdır. Kim onu deyə bilər ki, yəni bunun statistikası aparılırmı? Yəni bu baxımdan istəyirəm ki, məsələyə daha ümumi, daha sistemli, daha obyektiv yanaşaq. Və biz hansısa deməli hardan qidalanması bəlli olmayan deməli bəzi informasiya mənbələrinin deməli ağırlıq mərkəzi kimi qadına qarşı zorakılıq kimi qiymətləndirilməsinin biz əleyhinə olmalıyıq. Yəni məişət zorakılığı həm qadına qarşı törədilə bilər, həm kişiyə qarşı, həm uşağa qarşı. Bunun da çoxlu səbəbləri var. Bilirsiniz ki, ümumiyyətlə cəmiyyətimizdə düşüncə transformasiyası yaşanır. Bilirsiniz, Azərbaycan cəmiyyəti ənənəvi patriarxal cəmiyyət olub uzun müddət və müstəqillik əldə etdikdən sonra açıq dünyaya inteqrasiya olundu cəmiyyətimiz. Yəni qlobal dünyaya inteqrasiya olundu, artıq xarici ölkələrə gedgəllər, eyni zamanda seriallar vasitəsilə, filmlər vasitəsilə xarici həyat tərzi ilə bağlı deməli anlayışlar əldə elədilər və artıq ənənəvi cəmiyyət əsasları deməli yavaş-yavaş sarsılmağa başladı. Bununla bu istiqamətdə həm də qərb güc mərkəzlərinin Azərbaycan kimi ənənəvi cəmiyyətlərin əsaslarını sarsıtmaq üçün klassik ailə institutunu hədəf alması da oldu. Müxtəlif projelər vasitəsilə saytlar və televiziya verilişlərində gender bərabərliyi adı altında əslində isə feminist dalğanın təsiri ilə qadınları kişilərə qarşı qoymağa başladılar, qadınları kişilərə qarşı körükləməyə başladılar və beləliklə də Azərbaycanda ailə münaqişələrinin sayı çoxalmağa başladı. Yəni burada biz müşahidə edirik ki, Azərbaycanda süni şəkildə qadın-kişi qarşıdurması yaşanır, yəni qarşı yaradılır. Belə ki, məsələn, əslində qeyd elədiyim kimi kişilər hansı ki, ənənəvi cəmiyyət deməli bunu belə formalaşdırmışdı. Bizim cəmiyyət daha çox kişi mərkəzli cəmiyyət idi. İndi artıq cəmiyyətin düşüncəsində transformasiya yarandığına görə, düşüncə dəşliyi yarandığına görə artıq kişilər köhnə qayda ilə idarə edə bilmirlər, qadınlar da köhnə qayda ilə idarə olunmaq istəmirlər.